Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Yeni Bakı yaşayış kompleksində 2 otaqlı 83 min manat yeni təmirdən çıxmış bir gözəl mənzilimizlə sizi tanış edirəm. Polo palat parketdir. Tam şəhərciyin mərkəzində, şəhərciyin parkına baxır. Nə zəhmət olmasa. Sənədlərimiz tam qaydasındadır. Qupça var, qupça hal-hazırda əlimizdədir. Maşallah olsun şəhərciyimizin gözəlliyi öz sözünü deyir də. Mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. İkinci mərtəbədə Yeni Bakı yaşayış kompleksində Masazırda bu yataq otağımız, sanitar qovşağımız, mətbəxi göstərir, mətbəximiz və bu da giriş qapımız. İndi isə keçirik yataq otağına. Bəh bəh, maşallah olsun. Evimiz çox səliqəlidir. Mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Dəyərli müştərilərimiz, yataq otağından açıq balkonumuz var. Kombi sistemimiz tam işlək vəziyyətindədir. Göstər. İndi isə keçirik mətbəximizə. 43 kvadrat metrdir dəyərli müştərilərimiz. Yeni Bakı yaşayış kompleksində. Bu da sanitar qovşağımızdır. Dəyərli müştərilərimiz, yenidən təkrar edirəm. Masazırda, Yeni Bakı yaşayış kompleksində, şəhərcinin tam mərkəzində, şəhərcidə məktəb, bağça, mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qayd qupça var. Qupça hal-hazırda əlimizdədir. 83 min manat 43 kvadrat metr. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.